Məcburi köçkünlər Sumqayıtda Nərmanov klubunun önünə toplaşıblar. Onlar qeyd edir ki, onlara ev verilmir və illərdir ki, uşaq sanatoriyası adlı köhnə bir yerdə qalırlar. Onlara ev verilməsini tələb edən vətəndaşlar mətbuat vasitəsilə ölkə rəhbərliyinə müraciət etdilər. Tək qıldan hanım, qızım qıd. 11 başadan bir yerdə qalıram, mən iki oğlumla. İkinci qrup 50-də qalmışam 11 başada, uşaq sanatoriyasında. 11 başayla qalmışam, oğlumun biri qolundan iki dəfə əməliyyat olub, biri də ikinci qrup 50-dir. Qalmışam 11 baş, bir yerdə qalmışam, onu vermirlər. Ev vermirlər. Mən içəri buraxmırlar ki, gedim şikayətimi eləyəm. Amel. 11 baş ailə qalmışam bir yerdə. Bana adınız soyadınızı deyin, bura niyə toplaşmısınız? Hacıyev Zərifə. Evdə ağac emalı zavodunda qalırıq. Hamıya ev veriblər, bizə yoxdur. Xahiş edirəm. Bizə də gəlib kömək edəsiniz. Bizi qeydiyyatdə yoxuq. Neçə gündür burdayıq, bizi nədir qeydiyyata almırlar. Xahiş edirəm. Ağac emalı zavodu. İndi burada bura gəlməyə də səbəbiniz nədir? He? Bura gəlməyə odur ki, durmuşuq burdakı evdən yana, bizi də ev vermir. Ümumiyyətlə köçürülməklə bağlı seçə demirlər mi? Gəlib yazıblar, amma heç yox. Xahiş edirəm. Allah köməyin olsun, bala. Allah köməyin, gəlçək. Baxın, qarı xanım, baxın, qarı. Mən də bir işləyirəm. Buyurun. Hanım, mən 90... Yüksək səsən danışın demək. 90-90, 3-cüdən Toraqda məsullaşmışam, 93-cüdən. Məni ev yiyəsini 2003-cüdə evdən çıxardı çölə. Məhkəməyə də yürütür, məhkəməyə... Apeliyyəsi məhkəməyə, hər kəsini məhkəməyə çıxardı üçün. 2003-cü ildən indiyə kimi mən qatıqoma da gedirəm, hara gedirəm, mənim əzəmə işarətində baxan yoxdur. Bu yaxınlarda da Ehriban Əli yoldaşa da mədənaqlarına məhkəm göndərmişəm, qatıqomu kəndimə də göndərmişəm. Anda heç bir tədbir görülmür. Mən xaiş edirəm, 8 ayda bir yerdə yaşayacaq. 8 ayda, yaranda başımıza damır, damdırır, panelimiz adım tutur, uçur, çökülür. Vəziyyətimiz çox ağırdır. Xahiş edirəm, bizə köməkli edin. 8 nəfər ailə bir yerdə yaşayır. İmkanımızda yoxdur ki, başqa yerə getməyə. Ona görə sizdən xahiş edirəm, dəfələrlə məhkəmə qərarını nəzərə alır. Bizi evlə təmin olunmaqını köməkli edin. Xahiş edirəm, bizə köməkli. İndi orada nə baş verir? Bir-bir adları çağırırlar. Hə. Ona görə də indi gəlmişik, bizi qəbul eləmirlər. Sənədlərimiz əlimizdədir. Baxan yoxdur şəhətimizə. Xahiş edirik, köməkli edin, bizə deyib, deyilsinlər. Deviyyəti bizi sözdən, evdən çıxardı ki. Meydan TV-dir. Meydan TV-dir. Sizə icazə verilib burada çəkilir. Mən jurnalistim, əlbəttə ki, çəkiliş edirəm. Sizə icazə verilib. Əlbəttə ki. Saxlayın o çəkilir. Niyə saxlayın? Saxlayın o çəkilir. Mən jurnalistim. Bilirəm. Jurnalist vəsiqəmizi göstərir, çəkilişimizə davam edir. Vəsiqəmi əlimdə baxa bilərsiniz. Baxaq da bir də. Baxın da, buyurun. Biz bir baxaq da. Baxın da. Tam çəkilişi saxlayın. Bu çəkilişi saxlayın 5 dəqiqə. 5 dəqiqə saxlayın.